həmin ekoloji terrorun səbəbi... Axşam saat 18:42. ASTV Xəbərin çəkiliş qrupu Qafanın bir addımlığında. Bəs hər şey necə başladı? Əvvəla onu qeyd edim ki, getdiyimiz yer sərhəd boyu ərazi olduğu üçün Dövlət Sərhəd Xidmətinin əməkdaşları bizi müşahidə edir. Təsəvvür edin ki, sərhəd xəttinə ən yaxın yerlərdən birindəyik. Buna görə də onların varlığı bizim bölgədəki təhlükəsizliyimiz deməkdir. Getdikcə yollar çətinləşir. Bəzən də bu eniş yoxuşlarda qarşımıza elə görüntülər çıxır ki, sözlə ifadəyə ehtiyac belə qalmış. Uzaqdan uzağa Qafan görünməyə başlayır. Haqqında çox eşitdiyimiz yer. Qafanda axı bura. Vaxtı ilə soydaşlarımızın da yaşadığı Qərbi Azərbaycan ərazilərindən biridir. Yol boyu ara-ara dayanıb baxırıq. İstər-istəməz insanın aklına gəlir. Bəlkə bu evlərdən birində illər əvvəl bir Azərbaycanlı yaşayıb. Əslində, tərk edilmiş yerlər, istifadəsiz, dağılmış evlər burada əvvəllər bambaşqa bir həyatın olduğunu göstərir. Təəssüf doğuran faktlarsa çoxdur təbii ki. İllərdir bildiyimiz, indi isə qarşımızda olan faktlar. Dayandığımız ərazidən Qafan şəhərində yerləşən böyük fermer təsərrüfatı görünür. Həmin fermer təsərrüfatı Ermənistan tərəfindən Azərbaycan torpaqları işğal edildiyi dövrlərdə məhz Zəngilanda yerləşən otlaq sahələrdən istifadə edərək heyvanlarla otarırdı. Lakin Azərbaycan öz torpaqlarını işğaldan azad etdikdən sonra həmin otlaq sahələr itirildi. Nəticədə fermer təsərrüfatında problemlər yaşandı. Hətta işçilərin baş qaldırdığı belə deyilir. Bu uçuş enməz olağı isə Qafan Beynəlxalq Havalimanına aiddir. Hansı ki, indi bizə ovuc içi qədər yaxındır. Saat 17:03. Zəngəzur üzərində günəş qürub etmək üzrədir. Lakin çəkilişlərimiz davam edir. Dəniz səviyyəsindən təxminən 1000 metr yüksəklikdə dağların qoynundakı Qafan şəhəri daha aydın görünür. Bacalardan çıxan tüstülərə, strateji obyektlərə qədər demək olar hər şeyi adi gözlə rahat görmək mümkündür. Dayandığımız nöqtəni strateji əhəmiyyətlidən daha bir məqam. Mümkün düşmən təxribatına qarşı buradan görünən Qafanda yerləşən böyük hərbi hissələrdən biri burada dayanan qəhrəman sərhədçilərimizin tam nəzarətindədir. Mən Əsgər Dədəcanov, düşmənlə üzbəyəz posta xidmət aparıram. Vətənimi qormaqdan şərəf və qürur hissi duyuram. Qazancı kəndində Zəngilanla Zəngəzurun ayrılma nöqtəsi Oxçu çayın payına düşür. Hamımıza tanış olan başı bəlalı Oxçu çay. Hazırda Qafanda yerləşən mis molibden zavodunun tullantılarının tökülməsi üçün yaradılan süni gölü görürsünüz. İllərdir Oxçu çayın Ermənistan tərəfindən zəhərləndirilməsindən, törədilən ekoloji terrordan danışırıq. Həmin ekoloji terrorun səbəbi də məhz həmin süni göldən Oxçu çaya axıdılan tullantı sularıdır. Tarixi Azərbaycan torpaqlarından azərbaycanlıların suyuna zəhər tökmək. Bunun üçün hansı xislətə sahib olmaq lazımdır? Bilmirik. Amma inandığımız bir həqiqət var. Nə vaxtsa bu torpaqlara sülh gələcək. Biz öz minik avtomobillərimizdə üzü Zəngəzura yollanacağıq. Və o zaman həmvətənlərimizin də Qafandakı isti ocaqlarında bu cür işıqlar yanacaq. Bəlkə bugün yox, amma bir gün mütləq. Fidan Şakirqızı, Qəhrəman Məmmədov, Namiq Hüseynov, ASTV Xəbər.